1948-ci ilin may ayında Bakıda dünyaya göz açıb. İncəsənət Universitetinin dram və kino aktyorluğu fakültəsini bitirib. Lirik-psixoloji üslublu, aktyorluq məktəbinin qabaqcıl sənətkarlarından biridir. Fəlsəfi, dramatik və faciə rollarının mahir ifaçısıdır. Onun oynadığı obrazlar Azərbaycan kino tarixinə qızıl hərflərlə yazılıb. Sənətə ilk dəfə 18 yaşında, İstintaq davam edir filmində çəkildiyi Səlim rolu ilə gəlib. Sizdən ciddi soruşuram. Niyə bu sizi belə maraqlandırır? Necə maraqlandırmasın, o mənim yaxın dostumdur. Daha doğrusu mənim nişanlımdır. O teatrda da öz imzasını qoymağı bacarıb. Akademik və Rus Dram Teatrının səhnəsində saysız-hesabsız rollar oynayıb. 39 yaşında isə xalq artisti fəxri adına layiq görülüb. Ay anama, mən qurban olum. Yenə niyə hirslənib? Hə? Yeri. Deyirsən qapını açın? Bax, hirslənməyərim, qılıçların çoxalar. Gündəmi və şablon suallara cavab verməyi sevmədiyindən onu mətbuatda nadir hallarda görmək olar. Xarakterci ağır təbiətlidir. Şəxsiyyət olaraq bütöv qalmağı, özünü xərcləməməyi bacardı. Zamanla könlündən sənətlə vidalaşmaq keçsə də, qismətində səhnəni tərk etmək olmadı. Beləliklə, geriyə baxanda verilişinin studiyasına Azərbaycan Respublikasının xalq artisti Fuad Poladov gəlir. Çox sağ olun ki, gəldiniz. Siz sağ olun ki, dəvət elədiniz. Və özüdür ki, var. Fuad müəllimin sevgili xalq artistimiz, əyləşin.
bayaq qeyd elədiyim ki, həmişə işim olub. İstər Milli Teatrda, istər də Rus Dram Teatrında. Yəni, artıq 2 ildən sonra 50 il olacaq ki, mən sənətdəyəm. Yəni ki, bu 48 ildə, 49-cu ilə keçib, mən şikayət eləməyə haqqım yoxdur ki, mən tələb olunan olmamışam, işsiz qalmışam. Ona görə də sizin sualınıza biraz uzun da cavab vermiş olsam, deyirəm ki, əhvalım yaxşıdır. Fatma əlim, ümumiyyətlə necə düşünürsünüz? Kino aktyoru olmaq asandı, yoxsa teatr aktyoru olmaq? Hansı daha çox ağır, məsuliyyətli? Bilirsiniz, Günay xanım, belə deyim də sizə. Amma elə, məsələn, teatr və kino aktoru, məsələn, kino aktorları var ki, onlar, məsələn, teatra gələndə, onlar o qədər də uğur qazana bilmirlər. Amma teatr aktoru, bu belə təcrübədə də belənçinə var, misallar da gətirmək olar, amma teatr aktoru üçün kinoda çəkilmək daha asandır. Mənim bir sual maraqlandırır. Buyurur. Əslində, daha çox teatrda, tamaşalarda, ümumiyyətlə, daha çox tarixi şəxsiyyətlərin obrazlarını canlandırmışsınız. Ağır təbiətlisiz, sərtsiz. Bilmirəm ki, əslində, yumuşaq, zarafatçıl tərəfiniz var, yoxsa yoxdur. Amma həmişə belə bir təəssürat oyadırsınız insanda. Mənə maraqlıdır ki, o obrazları sizə verdilər deyə sizin xarakteriniz belə oldu, yoxsa əslində belə idiniz deyə sizə verdilər? Yəni, obrazların xarakterinizə təsir olubmu? Başa düşdüm. Mən rollarım olub ki, elə indi də var, Rus Dram Teatrında son rolum mənim eksentrik komediyadır. Yəni ki, mən ancaq elə bir tərəfli ağır təbiyyətli də deyəm. Ağır təbiyyətli mən özüm ola bilərəm ki, yəqin belə yaranmışam sadəcə olaraq. Amma mənim rollarım həmkə rəngarəng olub. Kinoda, sadəcə olaraq ola bilsin ki, kinoda o qədər mənə elə rollar verilməyib. Amma teatrda mənim qədərincə, komediyada, bayaq dediyim kimi eksentrik komediyada, hətta müzikalda oynadığım, oxuduğum rollarım da olub. Yəni ki, mən həmişə çalışmışam ki, hər tərəfli rol, aktor bir tərəfli inkişaf eləməməlidir. Mən həmişə çalışmışam ki, hər tərəfli olmağa çalışım. Hansı sizin daxilinizə daha uyğun gəlir, özünüzü daha rahat hiss edirsiniz? Bilirsiniz, həmişə repertuarda baxanda, məsələn, o dediyiniz ağır rollərdə, məsələn, Rus Dram Teatrında mən Napoleon oynamışam, İblis oynamışam, sonra Cezar oynamışam. Məsələn, bunlar ağır roldur da. Repertuara baxanda görəndə ki, məsələn, bu həftə oynadığım tamaşalardan, Napoleondan sonra, 2 gündən sonra bir komediyada qarışıq hisslər bir, mən çox sevdiyim bir tamaşa var idi, qarışıq hisslər olurdu. Yəni ki, onu oynayanda elə bil ki, biraz rahatlaşırsan. Amma ardıca dalbadal həmin o dediyiniz ağır rolları oynayanda, o biraz çətin olur.
Napolyondan sitat gətirdiniz. Elə mən Napolyonla bağlı bir faktı açıqlamaq istəyirəm ki, tarix onu sübut edib ki, hərçənd ki, almanların özləri də etiraf edirlər ki, Hitler çox qəddar olub, amma tarix onu isbatlayıb ki, faktlarla Napolyon Hitlerdən daha qəddar olub. Və siz obrazları canlandırarkən həmin o tarixi şəxsiyyətlərin həyatını oxuyursunuz, həyatını mənimsəyirsiniz, daha sonra o rolu oynayırsınız. Nə sizi irgəndirib, məsələn, onu öz obrazınızda canlandırmaq istəməmisiniz? Əgərləri mən nəyisə o dediyiniz lap belə Napolyon rolünü götürək, sabah Hitler doğulmuş olsa, onu da oynayaram böyük məmnuniyyətlə. Yəni ki, əgər onun hansısa bir keyfiyyəti, iyrəndirici bir hərəkəti olmuş olsaydı, mən onu oynaya bilmərəm. Mən o şəxsiyyəti birinci növbədə sevməliyəm, başa düşməliyəm, dərk eləməliyəm və onun kimi düşünməyə çalışmalıyam. Başa düşürsünüz, o hərəkətlərin eləyəndə fikirləşməyib ki, mən qəddaram, mən zalimam. Elə fikirləşməyib ki, elə deyirmi? O hərəkətlərinə həmişə haqq qazandırıb, özünə haqq qazandırıb. Mən, ona görə də mənə deyəndə ki, bəzən mənfi obrazlar, mən onlara heç vaxt mənfi obraz kimi baxmıram. Əgər mənfi obraz kimi baxsan, o alınmaz. O özü də özünə mənfi adam kimi baxmayıb axı. Sənsə onu canlandırırsansə, deməli, onun hərəkətlərinə haqq qazandırmalısan. Amma bir məsələ də var, əlbəttə bir də var, aktyorun özünün münasibəti. O isə hardasa şuuraltı gedir, onu da çox həssas tamaşaçı hiss eləyə bilir ki, bu aktyorun münasibəti bu obraza qarşı nə tərdir. Məsələn, deyək, Şah Qacar tamaşası mənim oynadığım son illərdə oynadığım tamaşalardan. Qacarı hamısı əzazil, qəddar bir adam kimi tanıyır. Əgərləri mən də onu o baxışdan, o prizmadan yanaşmış olsam, əlbəttə ki, onun öhdəsindən tamaşaçıların istədiyi qədər gələ bilmərəm. Studiyamız necədir? Bəyəndinizmi? Çox gözəl. Çox gözəl. Maraqlıdır. Maraqlıdır özdə. Fotoları hamısı kiçik formatda olmuşdu. İndi birinci dəfə belə böyük formatda görəndə biraz, necə deyərlər, nostalji hisslər yarandı. Hansı şəkil sizi alıb afardı? Təhminə və zaur. Bax, o şəkil. Onu biz Amalə xanımla 100 dəfədən artıq oynamışdıq o tamaşanı və sonuncu hadisələrdən biri idi ki, teatr tarixində o 100 tamaşanın heç birinə bilet tapılmırdı kassada. Həmişə tamaşa qabağı yazılırdı ki, bütün biletlər satılıb. Və bəzən də deyirdilər, bəzən bizdə bir sərəncamçı direktor var idi o vaxt, Maqbet Bunyatov. O deyirdi ki, mən tamaşadan sonra hətta təcili yardım maşını da çağırıram teatrın yanına ki, çünki o sonluqda bəzi tamaşaçıların halı pisləşirdi. Sizə bir sual verəcəm, amma verişin əvvəlində dedim ki, əgər ürəyiniz istəməyən bir sual olsa, mən onu kəsib çıxardacağım. Kəsib çıxartmağa ehtiyac yoxdur, mən onu onsuz da cavab verməyəcəm. Amalya xanımdan sitat gətirdiniz. Belə bir fikir dolaşırdı ki, siz rolu oynayanda bir-birinizdən küsülü olmuşsunuz. Əslində, münasibətiniz o qədər yaxşı olmayıbdır. Oynayanda yox. Oynayanda barışdıq. Amma ondan qabaq deməzdim ki, küsülü deyil. Mən bu sözü xoşlamıram, ümumiyyətlə. Küsmək nədir? Qadından küsmək olmaz. Sadəcə olaraq o mənlə danışmırdı. Mən də bir özümə borc bildim ki, buna son qoydum. Və o son da təhminə və zarur tamaşasında başladı. Sırada reklamlar var. Təklif edirəm reklamları izləyək.
Ne güzel sol. Ne güzel sol. Ama bu sola cevap vermeyeceğim. Çok güzel sualdı ama cevapsız kalacak. Ne güzel sual. Ne güzel sual. Ama bu suala cevap vermeyeceğim. Çok güzel sualdı ama cevapsız kalacak. Ümitlə tamaşaları izləməyə gedirsinizmi özünüzdən savayı? Bəli. Bəli. Mən demək olar ki, teatrın repertuarında olan mən iştirakim olmayan tamaşaların hamısına baxmışam. Və özüm məşğul olmadığım vaxtlarda, başqa teatrlarda da dəvət alanda tamaşaya getməyə böyük məmnuniyyətlə gedirəməmişim. Baxıram. Çünki izləmək lazımdır. Teatr prosesini izləmək lazımdır. Fatimə əlim, siz magikansız. Bunu söyləmək istəyirəm. Bu mənim öz fikrimdir. Bilirəm ki, mənim kimi çox insanlar var ki, bunu düşünür. Bir tarixi faktdan çıxarış etmək istəyirəm. Düzdür, müsahibələrinizi oxuyanda bu faktı sizin müsahibənizdən də oxudum. İstədim ki, bunu vurğulayım. Makedoniyalı İskəndərin atası Filip. Filip, bəli. Öz quluna, zənci quluna deyir ki, mənə dinən ki, sən insansan. Qulu arxasınca gəzir və deyir ki, sən insansan, sən insansan. Tez-tez bunu xatırladır. Ulduzluq olubmu sizin fikrinizdə, xəyalınızda və yaxud da ki, həyatınızda ki, mən ulduzam. Axı, bu qədər insan seli var arxanızda, bu qədər istəyənlər var. Günay xan. İnanın səmimiyyətimə. Ümumiyyətlə bu sözü sevmirəm. Ulduz. Ulduz göydə olar. Yerdə olur. Nə deməkdir ulduz? Ulduz deyək də kimlərsə özlərini hesab eləyirsə, ulduz əl çatmamazlıqdır. Mən isə hər gün metroda, avtobusda, ayağına, cəmaatın arasında belə ulduz olar. Heç vaxt özümə o sözü yaxın buraxmamışam. İnanın ki, heç o barədə düşünməmişəm də və o barədə eşidəndə də açığını deyim, xoşum gəlmir. Metrodan istifadə edirsiniz və avtomobil idarə niyə etmirsiniz ki? Xoşum gəlmir. Marağım yoxdur avtomobil idarə etmək. Bacardıqca ayaqla gedirəm. Bacardıqca. Uzağa gedəndə metroya minirəm, tələsəndə taksi. Necə ki, bura gəldim taksi ilə. Bəs insanların arasında olursunuz. İnsanlar sizə yaxınlaşır. Nələr deyirlər, nələr soruşurlar? Ağıllarına gəlir mi siz ictimai nəqliyyatdan istifadə edirsiniz? Metroda da dayanıb onlarla söhbət elədiyim vaxtlar da olur. Amma mən özümə belə bir ümumiyyətlə küçəyə çıxanda çalışıram o kosmonavtlar skafandr giyinirləri. Mən də bayra çıxanda o skafandrı giyinib çıxıram ki, yəni ki, fikrim dağılmasın. Mən bayaq qeyd elədim ki, 48 ildir sənətdəyəm, həmişə işdə olmuşam da, prosesdə olmuşam. Mənim yolda gəzəndə də, metroda gedəndə də, avtobusda olanda da mən ancaq rolüm haqqında fikirləşirəm. Yəni ki, o bəzi şeyləri görməməyə çalışmıram, yoxsa görmürəm. Nəyə görə həmişə fikrim
oynayacı hazırladığım obrazın yanında olur. Mənim həmişə üç rol dəftərim olur. Biri teatrda olur, biri evdə, biri də yolda. O yolda olan əlbəttə cip rolüdür. O birisilər biraz böyüdür. Həqiqətən mən o yolda gedəndə də ancaq onun üzərində işləyirəm. Yəni ki, o qədər fikir vermirəm. Amma əlbəttə elə bir məqamlar olur ki, cəlbəri bir dəfə metroda gedirdim. Özdə metroda da iş vaxtının sonu idi insanlar çox. Məsələn, düşməli idim gənclik stansiyasında. Bir də gördüm ki, gəlib çıxmışam Əhməd deyə. Səbəbi bu idi ki, yanımda bir uşaqla bir kişi dayanmışdı. Uşaq hiss olunurdu ki, qüsurlu uşaqdı. Babası isə hiss olunurdu ki, keçmişdə məsələndə mən özüm təxəyyülümdə belə fikirləşdim ki, hansısa böyük bir zavodda baş mühəndis işləyir, məsələn. Nimdaş, amma çox təmiz geyinmiş bu kişinin susub nəvəsinə baxmağı mənə apardı Əhmədli stansiyasına. Amma o susqunluqda o qədər böyük bir monoloq var idi. O qüsurlu nəvəsinin üzündə isə bir təbəssüm var idi. Özdə hiss olunurdu ki, onun qüsuru gözlərindədir. Bir təbəssüm var idi üzündə ki, baba, hər şey yaxşıdır. Heç mənə görə narahat olma. Üzündə belə bir təbəssüm var idi o uşağın. Baba isə baxıb fikirləşirdi ki, mən neyniyim? Niyə belə oldu? Mənim əlimdən niyə o gəlmir ki, mən sənin bu qüsurunu aradan qaldırım? Bax, bu bir kəlmə söz olmayıb, ha. Amma bu, onların arasında daxilən və mənim də özüm üçün fantaziyamda yaratdığım bu diyaloq məni apardı sonuncu stansiyaya qədər. Mən onlara bir də ayıldım ki, gəlb. Çıxmışam sonuncu stansiyadan. Yəni ki, belə hallar olur. Məsələn, jestlərindən istifadə elədiniz mi daha sonra o vəzlərin? O jest yox idi orada. Bir dənə jest oldu. Sadəcə olaraq bir dəfə baba nəvəsinin belə yaxasını qış vaxtı idi özdə. Metronun içində də cəmaat da basa-basdı. Orada yəni, soğuq da dör idi. Baba sadəcə olaraq onun şərfini belə bağladı belə. Bir dənə jest bu idi. Amma nələr yox idi orada. Onun altında nələr yox idi. O jestin, o susqunluğun və o körpənin, körpə dör idi də hiss olunurdu ki, məktəbdən gətirir onu, qüsurlu uşaqları məktəbindən. Və o uşağın üzündən əksilməyən təbəssümündə. Nə yox idi? Kaprizlisizmi? Qətiyyən. Bəlkə sizə elə gəlir. Yox. Bir söz kaprizli deyir, sirkə tünd olub öz qabın çatdadardı. Kaprizli olub kimə neyinsə? Postuq xarakter var. Xarakterim var mənim. Mən özümü xarakterli adam hesab edirəm. Xaraktersiz adamları qətiyyən qəbul eləmirəm.
əməlləri ilə dedikləri düzgün gəlməyən, bir-biri ilə uzlaşmayan adamları qətiyyən qəbul eləmirəm və həmin adamları xarakçersiz adamı hesab eləyirəm. Özümü isə o əgər dediyiniz kimi, nə bilim, o çətin, mən nə bilim, filan, o sadəcə olaraq xarakter. Belə, mənə də qəbul eləyənlər xarakter ya qəbul eləyirlər, ya da eləmirlər də. Bəs teatrda daha çox xarakterli, yoxsa xaraktersiz aktyorlar var? Nə gözəl sual. Nə gözəl sual. Amma bu suala cavab verməyəcəm. Çox gözəl sualdır, amma cavabsız qalacaq. Mən də sizin bu cavabsız qoyduğunuz sualı bayaq siz metroda danışmışdınız, o cür qəbul edirəm. Bəs sizə təklif eləyən olubmu seriala olub. Çəkilməyi? Çox olub. Çox olub. Bir indi də var. Bəs niyə çəkilmirsiniz? Niyə çəkilmir? Keyfiyyət qane etmir, yoxsa qanarar? Hər ikisi. Uzun illər bundan öncə Dədə Qorqud serialına çəkilmişdiniz, Türkiyədə istehsal olunan. Serial da öyle diyor. Bir neçə, 12 hissədən 12 ibarət. 12 hissədən, 12 boy, hər boy, hər boya bir hissə ayırmışlardı, bir seri idi də, 12 seri. Sona qədər çəkildiniz mi? Yox, yox. 9-cu seriyədə dayandırıldı iş, mən də 9-cu seriyaya qədər çəkildiyim pullarımda, yəni ki, maliyyə məsələlərində biraz onlarla düzgün gəlmədi söhbətimiz. Həm də o TRT-nin sifarişi idi. Bəli. O production-dakı hansı ki çəkirdi, onlarla da TRT-nin arasında nəsə belə bir anlaşılmamazlığı yarandı. 9 seriya çəkildi yalnız. Əslində deyirlər, uğursuz çəkilibmiş. Razılaşırsınız mı? Hə, razılaşırım. Uğursuz. Nəyə görə? 3 dəfə deməli, rejissor dəyişdi benim boyu. Yəni ki, onların da hərəsinin öz dəsti xətti var idi. Əgər başlanğıcdakı rejissorla çəkilmiş olsaydı Ardı, mənə belə gəl, daha maraqlı olardı. Çünki onun fikri daha maraqlı idi. Övladınız rejissor olmaq istəyir, məndə olan məlumata görə, amma siz istəməmisiniz. Niyə istəmədiniz ki, o da rejissor olsun? Bəlkə sizi uğurlu filmlərə çəkərdi, bəlkə Azərbaycana yeni, gözəl filmlər bəxş edərdi? İnanıram ki, belə də ola bilərdi. Məni çəkməyə yox, sadəcə olaraq bir yaxşı, maraqlı bir rejissor Azərbaycana bəxş olunardı. Amma mən ona belə qətiyyətlə demədim ki, yox, olmaz, elə yox. Sadəcə oturduq, söhbət elədik. Məsləhət gördüm ki, öz təcrübəmlə elə bir vaxt olur ki, sən bu sənətdən getmək istəyirsən. Mənim, məsələn, elə bir vaxtım olub, amma fikirləşmişəm, hara gedim. Ona görə də dedim, sən çalış ki, bir başqa bir ali məktəbi də bitir. Həmin məqamlar yarananda getməyə yerin olsun. O da mənimlə razılaşdı. Dedim, indi qəbul olunduğum, Bakı Dövlət Universitetində qəbul olunmuşdu. O, sonra getkinən Moskvada ən yaxşı, maraqlı 2 illik rejissor kursları var, ya da ki, dövlət kinematografiya institutu var. Sonra get orada da təhsil al. Ama gördüm sonra, marağı sönmədi, ama gördüm elə
bu oxuduğu fakültə onu maraqlandırdı, cəlb elədi, apardı, getdi İtaliyada, həm hətta magistraturada da oxudu. Aha. Və belə gördüm, tam xəstələnməyib də, o virus bunun canına tam daxil olmayıb deyənə keçdi ikinci plana. Bəli. Onda fikirləşdim ki, elə düz olub. Çünki o onu xəstələnəsən, o virus sən çüvə daxil olsun ki, sən deyəsən ki, yox, mən, necə ki, mən də valideynlərim razı dör edilər, amma onlardan cazəsiz gib sənətlərimi vermişdim incəsənətin üstünə. Yəni ki, artıq məndə o virus başlamışdı. Peşmansız mı? Yox, götüyüm. Bəs niyə peşman oldum bir ara dediniz? Olur da, hər yerdə olur. Sizdə olmayıb mı? Bəzən kanaldan, hardansa, nəsə sözünüz düz gəlmir kimlərlənsə, deyirsiniz ki, bəs gedirəm, çıxıram, gedirəm. O, hər bir normal bir hadisədir. Çıxırsan, gedirsən. Amma əsas odur ki, xəyanət eləmişsən işinə. Oğlunuz sosioloqdur. Bəs qızınız? Qızınız da vardı, səhv etmirəmsə. Qızım Neft Akademiyasını bitirib. Onda da var nəsə istedad, amma yoxdur. Yox, bəlkə o barədə heç belə nə söz söhbət olub, nə bir şey. Ancaq mən bir ata kimi baxandım. Bəlkə o da yaxşı sənət adamı ola bilərdi. Amma o barədə heç onun fikri də olmayıb. Hansı sizə oxşuyur daha çox xarakterəcə? Qızım. Qızımı harada görürlər, o dəqiqə bilirlər ki, mənim qızımdır. Yəni ki, oxşarlığı çoxdur mənim. Ən çox nədən qorxursuz? Onlardan elə, evlatlarımdan. Çünki mənim o Dustin Hoffman var. Məşhur Amerika aktoru. Onun belə bir sözü var ki, deyir, mənim ən çox qorxduğum mənim evladlarımdır. Nəyə görə deyir, onlar mənim haqqımda başqalarının bilmədiyi çox şeylər bilirlər. Mən də ən çox qorxduğum olardı. Ona görə də siz deyəndə ki, kimdənsə, hansındansa bəli, bir müsahibə ala bilərik. Dedim, yox. Nə istəmədiniz ki, kimsə sizin haqqınızda danışsın? Sanki bir çəpər var, o çəpəri ilə əhatələnmişsiniz, özünüzə əhatə etmişsiniz. Bilirsiniz nəyə görə? Mən əgər bu sualı mənə bir uzun illər bundan qabaq vermiş olsaydınız, mən deyərdim. İndi sadəcə olaraq özüm haqqında kiminsə fikrini bilmək mənim üçün maraqlı deyil, çünki mən özümü çox yaxşı tanıyıram. Mənim özüm qədər özümü yaxşı tanıyan adam yoxdur. Ola bilər ki, hansı kiminsə adını çəkəydim və o mənim haqqımda elə bir hətta yaxşı sözdə olmuş olsaydı, şübhəsiz ki, yaxşı danışacaqlar, amma mən ola bilərdi ki, onu qəbul eləməyəydim. Çünki mən özümü yaxşı tanıyıram. O mən deyirəm axı, amma o çıxıb oradan mənim haqqımda yaxşı sözlər belə. Mən öz yerini, öz gücünü bilən adamım. Başa düşürsün. Ona görə başqasının mənim haqqımda deyə biləcəyi söz maraqsızdır. Mən demədim onu.
Aydındır. Reklamları izləyirik. Daha sonra dərhal buradayıq. Fotodan çəkilmiş şəkildir də. Yəni başqa sizi necə tapmaq olardı ki? Tamaşaya gəlsək, o obrazda olacaqdınız. Ən yaxşı fotodur. Bunu sizə hədiyə edirik. Çox sağ olun. Təşəkkür edirəm. Süleymana da minnətdarlığımı bildirirəm. Fotodan çəkilmiş şəkildir də. Yəni başqa sizi necə tapmaq olardı ki? Tamaşaya gəlsək, o obrazda olacaqdınız. Ən yaxşı fotodur. Bunu sizə hədiyə edirik. Çox sağ olun. Təşəkkür edirəm. Süleymana da minnətdarlığımı bildirirəm. Olur ki, insan dolu. Hər tərəf bax bürünmüşdü o mənim sevdiyim o al əlvan rənglərə. Özdə orada buynuzdadır da. Ağaçlar bax belə sıx birləşikdi. İçəri girirsən elə bir ki, əhatə edib səni bütün yer, göy, həmin o meşəyini. Yağış yağıb və sənin üzərinə yağış damlası düşmür. Çox qəribədir. Atanız İsmayılıdandır da? Yox, anam. Ananız. Gedirsinizmi tez-tez İsmayılıya? Mənim uşaqlığım İsmayılda keçib elə. Yəni ki, məktəb vaxtı tətillərdə 3 ay demək olar ki, mən həmişə nənəmin yanında olurdum. Onun üçün köməkçisi idim o. Bəs indi nə? İndi təəssüflər olsun ki, vaxt imkanı vermir. Çox şey öyrənmişəm uşaq orada. Yəni ki, üzməyi çayda öyrənmişəm, at minməyi orada öyrənmişəm. Ova getməyi necə? Ova getməyi də orada öyrənmişəm. Sonra bazarda alver eləməyi də orada öyrənmişəm. Ümumiyyətlə, satıcı işləmişsiniz mi bazarda? Bazarda, hə. Gedirdilər məhəllədə deyəndə ki, ətrafda qonşular yığışıb gedirdilər həmişə Göyçəyə nəsə satmağa. Mən də nənəm tək arvad idi də. Bir dəfə mən də qoşuldum onlara. Güclə həyətdən bir meşox kartof yığdım, qoşuldum bunlara, getdim Göyçayda. Onlardan bir yerdə başladım, kartof satıb. Necə getdi alveriniz? Uğursuz oldu. Aydındı. Yarım meşoxla qayıtdım da. Yəni ki, hamısını sata bilmədim. Bilirsiniz niyə? Məndə o istedad yoxdur da. Bilirsiniz necə? Əslində, satmaq üçün nə isə daha çox danışmaq lazımdır. Siz yəqin ki, jestlərlə danışmışsınız da, sakit dayanmışsınız. O baxımdan da yarım meşoxla geri qayıtmışsınız. Ova gedirsinizmi hazırda? Yox. Yox, elə o, mənim bir dayım oğlu var idi, mərhum. O da mən rayonda olanda, nənəmin yanında, o da gəlirdi hərdən bir. O çox oğlu sevən idi. Yəni, ona qoşulub bir neçə dəfə getmişəm o vaxt, sonradan yox. Vaxtım olan kimi, yəni ki, çalışıram, dincəlim, yatım. Məsələn, Sırağa gün Rus Dram Teatrında tamaşam var idi. O, bayaq dediyim kimi sizi eksentrik komediyada da oynadım. O biri gün, şənbə günü idi, bazar günü. Demək olar ki, nəvəm gəlmişdi sadəcə olaraq bizə. Biraz o mani oldu, məni rejimdən çıxartdı. Amma belənçinə çalışsam, çəkirim otağıma. Ya yatım, ya da oxuyum. Oxuyuram və dincəlirəm. Kəmal Abdullanı oxuyurdunuz ən son. İndi də mi onu oxuyursunuz? Yox, Kəmal Abdullanı oxudum əsərlərini. Yəni ki, indi açığım deyim, oxuduğum arzum və planımda olan Çexovun bir əsəri var. Onu oynamaqdır. Ya bu il, ya da gələn il. Ona görə indi Çexovun əsərlərinə müraciət edirəm tez-tez. Yəni ki, indi stolun üstündə Çexovun əsərləridir. Piyesləri, hekayələri. Yəni, siz mi təklif edirsiniz bu tamaşanı hazırlayaq deyə? Çünki gələn il dediniz, məndə o fikir oyandı. Hə, mən təklif yox. Mən heç vaxt rejissora təklif eləməmişəm ki, mən filan rolu oynamaq istərdim. Mənə görə bu. Mən həmişə gözləmişəm ki, rejissor özü
təkliflə gəlsin, çıxış eləsin. Bir dənə yeganə bax, o Təhminə və Zaurda yaxınlaşdım, Mərahim Fərzəliyev qoymalı idi. Dedim, mən bu rolü çoxdan gözləyirəm. Mənə verəcəksənsə, mən bilim. Verməyəcəksənsə, başqa əyərləri Zaurun varsa, həmin vaxt paralel Sumqayıt teatrında da Oruç Qurbanov hazırlayırdı. O mənə təklif eləmişdi. Mən qeyb orada da olsa oynayacağım bu rolü. Dedi, yox, sən verəcək. Hələ ki, belə rejissordan rol istəmək, arzumu bildirmək yeganə o vaxt olub. Başqa vaxtlarda heç bir vaxt. Müəyyən etapa qədər aktyorlar rol alırdı. Müəyyən etapdan sonra onun da bir tamaşa səhnələşdirmək arzusu olur, heç istəyir. Heç vaxt olmayıb Günay. Günay xanım, heç vaxt məndə olmayıb. Mənə təkliflər də olub o barədə. Yəni ki, mərhum aktyorumuz Məlik Dadaşov Rus Dram Teatrında direktor, bədii rəhbər işləyirdi, o mənə təklif eləmişdi. Yəni ki, mən hesab edirəm ki, bunlar və qəbul eləmirəm aktyorun rejissor qismində çıxış eləməyini. Əlbəttə, təcrübədən istifadə edib mən də 50 ilə yaxın təcrübəm var teatrda, o təcrübədən istifadə edib mən də nəsə qoya bilərəm və heç pis də qoymaram. Amma mən yaxşı tamaşanın nə olduğunu bilirəm axı. Yaxşı rejissorun nə olduğunu bilirəm axı. Əgər mən o səviyyədə onu qoya bilməyəcəyəmsə, niyə girişməliyəm ona ki, mənim adımın altında geçsin ki, aktyor və rejissor ona görə yox. Qətiyyən, sən aktyorsan, sən özün, rolun elə rejissoru olginan o böyük şeydir. Yəni, hərkəsin öz işi var. Öz işi var, bəli. Sizin üçün əhəmiyyət kəsb edirmi ki, səhnədə tamaşanı oynayarkən kiminlə tərəf müqabili olacaqsınız? Yəni, Fuad Poladovun belə bir şərti olurmu? Mən filan kəsən oynamaq istəmirəm. Yox, elə bir şərtim heç bir vaxt olmayıb. Və bunu normal hal hesab eləmirəm teatrda. Normal ab-hava olan teatrda bu söhbətlər ümumiyyətlə yaranmamalıdır. Deyəcəyəm, sənin həyatda oynan münasibətin yoxdur. Bayaq siz dediyiniz kimi, Amirə xanımla küsürüyüdün, yox mən oynan oynan. Hətta orada görürsünüz ki, Amalə xanım da baxmayaraq ki, mənimlə danışmamağına baxmayaraq, o da razılıq vermişdi ki, o necə bilirdi. Mən onu qeyri-peşəkar bir hal kimi adlandırıram, əgər helənçinə bir hallar yaranırsa teatrda. Deməli, o teatrda ümumiyyətlə iqlim və ab-hava yaradıcı deyil. Bir sözlə etiraf edeyim də, deyərsiniz ki, biraz qeyri-səmim oldu. Amma əlbəttə, ürəyində tutduğun və istədiyin tərəf müqabillər olur. İstərdin ki, o olsun. Əgər rejissor da səninlə məsləhətləşirsə, sən də onu təklif eləyə bilərsən. Amma bu da yenə də deyirəm, əgərləri təklif olunursa sənə, kim istərdin ki, məsələn, burada oynasın sənə tərəf müqabili? Onu da bildirə bilərsən. Amma ki, kapriz ki, yox, bu olmasa mən oynamayacağım, yox, mən filan kəsi istəyirəm, belə bir şey. O da, deyirəm bir tərəfdən, özüm-özümə də elə bil ki, irad tutursunuz. Hə, irad tuturam ki, yəni ki, tərəf müqabil çox böyük qüvvədir. Tərəf müqabilin əlbəttə ürəyincən olanda rol iki qat maraqlı alınır. İmprovizasiyalar daha çox olur. Obrazın tamaşanın əlbəttə çərçivəsində və tamaşa tərəf müqabilinin gözünə baxa bilirsən və hiss edirsən ki, oradan impuls alıb sən də daha maraqlı oynayırsan. Belə hallar var. Amma yenə də qeyd edirəm ki, mənim elə bir
kaprizim heç bir vaxt olmayıb və hesab edirəm ki, o da düzgün alıyor. Kiminlə oynamaq istəyərdiniz? Kiminlə rol almaq istərdiniz? Hamıyla. Hamıyla. Mən yaxşı tərəf müqabillərim çox olub, indi də var və hamısına da böyük hörmətlə, böyük sevgi ilə yanaşıram. Fərq də qoymuram. Qaynana filmində oynadığınız tərəf müqabili var idi, Sevda. Bəli, Tanirə xanım. Bəli. Siz hətta zəng vurmuşsunuz, görüşmək istəmişsiniz, amma istəmədi heç kimlə görüşmək, sizinlə də. Daha sonra dünyasını dəyişdi. Yəni, nə ilə əlaqələndirirsiniz bunu? Mən orada pis bir şey görmürəm. Qətiyyən görmürəm. Yəqin çoxdan da görmürdük, eşitmişdik ki, belənçinə. Yəni ki, şəxsən mənim tərəfimdən də olmayıb o təklif ki, gedək evdə onu. Bir neçə aktorlardır, kinostudiyadan danışdılar ki, biz qeyb dəymək istəyirdim, böyük məmnuniyyətlə mənə gedərdim. Mən də onun əyərləri, onun əhvalı heç kimi görmək istəməməyə köklənibsə, mən onu qınamıram. Onun yerinə olsaydım, bəlkə mən də ilə hərəkət edirdim. Siz müsahibədə demişsiniz də, səhv etmirəmsə, o aktyorlar niyə dünyasını dəyişirlər? Çünki danışmırlar ona görə. Aktyorlar yox, ümumiyyətlə insanlar öz etirazlarını bildirməyəndə, öz düşündüklərini ifadə eləməyəndə, onların istər-istəməz içərlərinə salırlar, ürəkləri zədə alır ondan. Amma mən lap belə gəncliyi vaxtlarımdan da həmişə demişəm, düşündüyümü demişəm. Hədiyə almağı sevirsinizmi? Nə verməyini almaq. Niyə? Əliniz bərkdir. Yox, çünki seçim qarşısında qalsanamışam ki, nə eləyim? Mən gecələr də fikirləşirəm, əgər kiməsə bir hədiyə verməliyəm ki, nə eləyim, nə alım ki, bunun ürəyicə olsun. Özündən soruşa bilmirsən, təbii ki, o deyəcək, heç nə elə, sən özün mənim üçün hədiyəsən. Sizin açığı mən də çox düşündüm. Fuad müəllim studiyaya gələrkən mən ona nə hədiyə edim və köməyimə Süleyman çatdı. Mən işləndə ki, Fuad Paladov qonaq çağırmışsınız və onun şəklini, portretini mən çəkməliyəm. Mənim üçün bu böyük bir şərəf oldu. Qürur hissi ilə çəkdim həmin rəsmi. Çalışdım ki, bacardığımın ən yaxşısını edim, daha yaxşı bir iş ortaya çıxardım. Oxşayırsınızmı? Hə, çox sağ ol. Mən Süleymana çox dərin təşəkkürümü bildirirəm. Mən də həmçinin. Və Süleymana müraciət etdim. Süleyman iki günün ərzində deyərdim ki, bu şəkli seçdi və çəkdi. Fotodan çəkilmiş şəkildir də. Başqa sizi necə tapmaq olardı ki? Tamaşaya gəlsək, obraz dolacaqdınız. Ən yaxşı fotodur. Bunu sizə hədiyə edirik. Çox sağ olun. Təşəkkür edirəm. Süleymana da minnətdarlığımı bildirirəm. Bəli, bir daha çox sağ ol deyirəm, yəni qısa müddət ərzində bizim arzumuzu gerçəkləşdirdin və bugün Fuad müəllimə bu hədiyəni etdik. Çox sağ olun, təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Özünü xərcləməyən insanları çox sevirəm, özünü xərcləməyən insanları, bütöv qalmağa bacaran insanlara hürmətim sonsuzdur. Dərin təşəkkürlər. Çox sağ ol, mən sizə təşəkkür edirəm. Gələn həftə yenə də qarşınızda olacaq. Allah əmanət ol, Azərbaycan.